Bir ah çəkərsən, hadisələr dəyişər. Bir ah çəkərsən ki, kaş Allahın hesab kitabı ilə yaşayaydım. Kaş Allah istəyən kimi yaşayaydım. Ki Allahdan başqa heç nə qalmır insana. Nədən tutsan, əlindən çıxacaq. Nəyə sığınsan, itirəcəksən. Nəyə söykənsən, çəkiləcək, yıxılacaqsan. Heç bir hətta məhəbbət belə daimi deyil. Bu aləmə o qədər müsbət təsirlər olar bu ahın. Bir ah çəkə insan ki, kaş Allah deyən kimi yaşayaydım. Büs nə qədər təsir olur bu aləmə. Hadisələri dəyişir bu ahlar. Bəzən bir ah çəkirsən ki, niyə belə oldu, nəyə lazım idi bu şeylər, niyə bu baş verdi. Mənfi təsirləri olar bax bu ahın. Bəzən yersiz bir ah çəkmək insanın həyatından çox şeyləri alır aparır. Çox bərəkətlər insan həyatından çəkər. Bəzən də əksini olar. Bir ah çəkərsən, insan həyatında nə qədər dəyişikliklər yaranır. Yerində olunan əməl hadisələri dəyişir.